sarayının tərəflərinin uzunluğu 14 metrdir. Sarayın mərkəzində qədim dövrə aid olan hovuz yerləşir. Ümumiyyətlə, saray memarlıq abidəsi qədim Bakı Abşeron üslubunda tikilir. Bizim olduğumuz yer tarixən Nardaranda Xanbağı adlanır. Çox qədim tarixi var, 16-cı əsr abidəsidir. Ümumilikdə Nardaranda 26-dan çox qədim tarixi abidələr var. Xanbağı isə 16-cı əsrə İbrahim Xəlilullah xana aiddir, Şirvanşahlar xanı tərəfindən dikilib. Ağsaqqallarımızdan da belə bir rəvayət eşitmişik. Xanın bir qız evladı olur, xəstələnir. Və hər yeri fırlanırlar, onun dərdinə dərman tapılmır. Xan göstəriş verir ki, gedin bütün Abşeron ərazisini gezin, görün ki, mənim bu uşağım harda hava tapıb sağala bilər. Yeganə yerdir ki, Xəzər dənizindən yod axını keçir, yod yolu deyərik biz bu dənizdən. O da səhər hava çırtlayandan, sübh azanından gün çırtlayana qədər. Bax, bu ərazidən bir dənə yod xətti keçir. Uşaqlarımız xəstələnəndə gətirərdik sübh namazından gün çıxana qədər suyun çapında o havanı alar da oyunan da bütün asma, ziyar xəstəliyi gedər. Xəlilullah xanın da qızı burada şəfa tapır. Ondan sonra bütün xanlar buranı elə Xanbağı kimi. Bu binanın, gördüyümüz binanın çox yardımcı tikililəri olub. Əlbəttə bu 500-600 ildə aradan gedib. Bir neçə dəfə bu kəndi qum basıb, kənd batıb qumun altında. Əsasən də qum tufəni Xəzər dənizindən gəlib. Tarixən bu kəndin ən sonuncu 200 il, 250 il bundan qabaq qum tufəni gəlib Xəzər dənizinə. Bütün kənd qalıb qumun altında, təzədən üstündə yaşayırsan. Yeraltı quyular var, burada bir quyu var. Rəhimə xanım pirinə ziyarətgaha gedir. Bir quyu var, Ucaqqulu deyərik, mayaqın altına gedir, dəniz qırağındakı mayaqın altına. O quyu yolu var, deyirlər, rəvayətlə biz elə işitmişik, içəri şəhərə, xan sarayına gedən yeraltı yollar var. Qədim olan gizli yollar da elə tarixdən yavaş-yavaş silinib, yoxsa olanlar var mı, hələ qalıb mı? Yox, o yolların indi varlığını biz bilmirik, o yollardan əsəri vaxtında belə abidələrə dəyər verilmədiyinə o tarixi yollar tutulur.